idi, bana gələcəyini fikirləşmirdi. Məktəbdə çox tez oxumamışam. Tam oxumaqda. Mən səhvli kürgərə başlayacağım. Bizi baktı, Tom Cerez'e bakardı, o da cümdə bir dəfə olardı, yalnız az bir müddətdə, 5-10 dəqiqə. Biz qəmli mahnılar koşturuyum, yani çox səhvli kürgərə mahnılar koşturuyum. Ona daha çox oxşamaq istəmişəm, onu daha çox alam eləmək istəmişəm. Belə, yani özüm bilmirəm, bir atan edəcəyəm, amma çox tanıdarım. Yani, bu mənim həyatımın yani, birinci rol oynamır. Mən dəyişə bilən insan olsam, ətrafımda heç kim olmaz. Yani, dostlarım da mənə süni baxır. Sən də bunlar belə şeyləri qoyma, sonra. Dostlarım çox vaxtiyyəcək, çox tanışarsın, yani, çox tanışıram. 3 nəfər, 5 nəfər olur, əlini qaldırlayan asan görsən. Bu görsənlik cəmdən özü çəksən, özü maraqlanır idmanla. Yəni, fikirləşirdim ki, dünya çempion olsam, eyni idman seçilirəm. Onlar xərcmək üçün baxmayacaq, elə ki, az olsun, anı baxsın.